Şimdi istəyirəm ki sizin Instagram'dan məndən soruşduğunuz suallarınızı cavablandırım və orada da yenə də ətraflı məlumat ala biləcəksiniz. Arada belə məzəli suallar da var, onlara cavab verəcəm, biraz əyləncəli olsun. Tələbələrə iş imkanı varmı? Bu getdiyiniz ölkədən asılı ola bilər, amma əgər getdiyiniz ölkənin özünün xüsusi dili varsa, yəni ingilis dili olar, rəsmi dil deyilsə, bu zaman iş tapmaq nisbətən biraz çətinləşir. Şirkət həmin ölkədədirsə, sizin həmin ölkənin dilini bilməyiniz vacibdir. Amma yenə də beynəlxalq şirkətlərdə və yaxud bu ölkədən kənarda iş tapmaq çətin olmaz məncə. Hə, xüsusilə də bu dönəmdə, pandemiya dönəmində bütün işlər onlayndır. O şəkildə yəni iş tapa bilərsiniz. Amma iş imkanları çox yaxşıdırmı? Məncə çox da yaxşı deyil. Yəni bilmirəm. Mən biraz araşdırdım, amma iş tapmaq çətindir. Yəni mən deyim ki, rahat deyil. Qəşəy oğlanlar varmı? Həmişə getmədən öncə onu düşünürdüm. Qəşəy oğlanlar və qızlar hər yerdə var. Yəni Macaristanda Azərbaycandan daha qəşəngdirmi? Məncə qızları deməzdim, oğlanlar ötürbələrindən daha qəşəngdir. Amma Azərbaycanın qızları məncə daha qəşəngdir. Məncə. Qəbul olma prosesi, bir də ki xərclər barəsində bir nəfərin aylıq xərci falan filan. Qəbul olma prosesini videonun başında biraz danışdım. Bir aylıq yemək xərcləri ilə bağlı mənim bir videom var. Kanalımdan onu izləyə bilərsiniz. Hətta bura bir yerə qoyacam. Oradan girib baxa bilərsiniz. Bir aylıq yemək xərcləri nə qədər olur, marketdən nə qədər almağınız lazımdır. Sırf Macaristan üçün dedim, amma digər ölkələr üçün də təxmini eyni şeydir. Haradasa 150 manat ətrafı pulunuz gedə bilər yemək içmək üçün aylıq, amma ondan da əlavə təbii ki də nəqliyyat xərcləri var, əyləncə xərcləriniz var, nə bilim paltar almaq, səyahət etmək və s. kimi xərcləriniz də olsa haradasa yəni Azərbaycan pulu ilə minimum 400 manat sizə lazım olacaq, hətta daha çox. Yəni Macaristanda deyim ki 400 manat ümumi, hətta ondan çox. Amma ondan da əgər siz çox səyahət edəcəksinizsə, çox yaxşı yeməklər yeyirsinizsə, çox çöldən yemək sifariş edirsinizsə və yaxud çox paltar alacaqsınızsa, təbii ki də bu çox ola bilər, 500-600 manat da ola bilər, amma 400 manat üstü pulla özünüzü keçindirə bilərsiniz. Bu tamamilə sizdən asılı bir şeydir. Bunlar salam, qrafik dizaynla bağlı necədir orada vəziyyət, tələbat varmı? Qrafik dizaynla bağlı vəziyyət burada tam olaraq bilmirəm, amma bir şey üzrə dəyərləndirə bilərəm ki, burada Instagramda reklam posterləri qabağıma çıxır və oradan gördüyüm qədərinə vəziyyət çox da yaxşı deyil. Çünki posterlər fəlakətdir, çox pisdir. Yəni Instagram storylərində bir posteri düzəldirlər və onu reklama qoyurlar. Əgər belədirsə vəziyyət çox pisdir və yaxşı qrafik dizaynerlərə ehtiyac var. Necə bal yığıb daxil olmasan. Azərbaycandakı təhsil kimi gedib imtahan vermirsən, illərlə hazırlaşıb universitetə qəbul olmaq üçün çabalamırsan. Sadəcə indiyə kimi yığdığın nailiyyətləri toplayırsan bir yerə, sənədlərini düzəldirsən, onları göndərirsən. Xüsusi bir imtahan kimi bir şey yoxdur. Bal deyəndəki təqaüd seçən insanlar özləri arasında bəlkə bal verə bilərlər sənə, amma bu balı sənə demirlər və mən də bilmirəm nə qədər bal yığmışam. Hansı şirkətlər güvənilirdir və dil? Mən sizə özünüz etməyinizi məsləhət görərdim. Yəni şirkət sizə kömək ola bilər müəyyən məsələlərdə, amma siz özünüz araşdırsanız, hər şeyi tapsanız, inanın ki, çətin bir şey deyil. Dostlarınızdan, tanışlarınızdan soruşaraq bu prosesi rahatlıqla özünüz edə bilərsiniz. Bacardığınız qədər özünüz edin və şirkətlərə müraciət etməyə gərək yoxdur, əlavə pul verməyə gərək yoxdur. Bəzən də şirkətlər maşinlik olurlar, həqiqətən də. Hətta belə çox tanınan, çox yaxşı şirkət kimi tanınan şirkətlər var ki, onların da çox məsuliyyətsiz işləri var. Bunları indi burada açıq aydın demək istəmirəm, amma şirkət seçərkən, araşdırarkən çoxlu araşdırma edin, çoxlu adamlardan soruşun, ondan sonra seçin. Çünki həqiqətən də dolandırıcı şirkətlər çoxdur. Və mən sizə birini məsləhət görürəm, hansı ki mən istifadə eləmişəm. Go and Study şirkəti var. Mən onu İtaliyaya müraciət üçün istifadə eləmişdim. Və məncə kifayət qədər yaxşıdır. Yəni, bir pis cəhətlərini görməmişdim onların. Bu şirkətdə təcrübəm olduğu üçün məsləhət görə bilərəm. Digər şirkətlərdə ancaq qrafdan nəsə eşitmişəm. Ona görə də yəni belə haqsızlıq da ola bilər bəlkə. Ona görə onların adlarını çəkmək istəmirəm. Amma öz təcrübəmdən keçirdiyim Go and Study şirkətini məsləhət görə bilərəm. Dilə gəldikdə isə IELTS və TOEFL hazırlaşdıran inanılmaz çox kurslar var. Və hansını məsləhət görüm, nəyə məsləhət görüm bilmirəm. Mən Elvira Malik'də hazırlaşmışdım.
Mən səyahət görərdimmi bilmirəm. Yəni mənə çox belə wow deyil. Mən ora getmədən qabaq çox tərifləmişdilər. Tərifləndikləri qədər olmamışdı, amma yenə də pis deyil məncə. Yenə də araşdırın. Bəlkə daha yaxşılarını tapa bilərsiniz. Orada qızlar özü yaxınlaşırdı, izləyir qaqa. Bu suallar oğlanlar daha çox maraqlandıran suallar ola bilər. Düzdür, çox mənasız suallardır, amma yenə də az da olsa belə danışmaq istəyirəm. Çünki bilirəm ki, belə bir suallar olanlar olur xarica gələrkən. Yəni qızlar özü yaxınlaşır deyəndə ki, qızların oğlanlara yaxınlaşması, nə bilim ona qarşı hisslərini deməsi çox normal bir şeydir. Amma bizim ölkədə, bizim mentalitetdə bu düzgün bir şey olmadığı üçün, düzgün baxılmayan bir şey olmadığı üçün bizə biraz qəribə gəlir. Azad bir fikirli insandırsa, nə istədiyini bilirsə, savadlı bir insandırsa, təbii ki də gedib oğlana yaxınlaşıb sevgisini etiraf edəyər, ona hissəni deyə bilər. Bu çox normal bir şeydir. Azərbaycan nisbətən belə bir şey burada yaşaya bilərsiniz. Yenə də Azərbaycanda olduğu kimi oğlanlar daha çox yaxınlaşır qızlara. Onu da nəzərinizdə saxlayın. Xarici təhsil barədə hansı mənbələrdən məlumat almışdın? Yenə də dediyim kimi saytları aşağıda qeyd eləmişəm. Oradan baxa bilərsiniz. Bir də mən biraz maraqlandım. Çox universitet 6.5 tələbidir. Mənim bakalavr ortalamam 92-dir. Məncə təqaüd qazanmaq üçün kifayət qədər yaxşıdır. Motivasiya məktubunu özün mü yazmışdın, yoxsa kimdənsə kömək mi istəmişdin? Məktubu özüm, tam olaraq özüm yazmamışdım. Mən pulla yazdırmışdım. Amma pulla yazdırsam belə nələr yazmaq lazımdır, nələr qeyd eləmək lazımdır, oraları mən seçmişdim. Çünki mən bilirəm ki, hansı sahədə güclüyəm, hansı fənlərdə güclüyəm, güclü tərəflərim hansıları, zəif tərəflərim hansılardır, onları çox yaxşı bilirəm. Onu məndən yaxşı və yaxud sizin özünüzdən yaxşı heç kim bilə bilməz. Onları müəyyənləşdirin, nələri vurğulamaq istəyirsiniz, müəyyənləşdirin. Əgər özünüzün yazma qabiliyyətiniz varsa, təbii ki də özünüz yazın, çox daha yaxşı. Yox, əgər yazma qabiliyyətiniz çox da yaxşı deyilsə, başqalarına yazdıra bilərsiniz. Deməli, mənim yazma qabiliyyətim çox yaxşı olmadığı üçün mən hazır bir draft hazırlayıb başqasına göndərmişdim. O yazmışdı, ondan sonra götürdüm müəllimlərimə, tanışlarıma, dostlarıma, xaricdə oxuyan dostlarıma göndərdim, onlar öz feedbacklərini verdilər və düzəlişlər üçün təzədən göndərdim, o təzədən düzəliş elədi və bu şəkildə iki dəfə düzəliş elədim. İki dəfə düzəlişdən sonra artıq yığacağım şəkildə gəlmişdi. Yəni siz də əgər yaxşı bir motivasiya məktubu istəyirsinizsə bu şəkildə eləyə bilərsiniz, amma özünüz yazsanız çox daha yaxşı olar. Maddi imkan cəhətdən hansı ölkələri oxumağa məsləhət görərdin? Çox yaxşı sualdır. Maddi imkan cəhətdən sizə məsləhət görə biləcəyim ən yaxşı universitet, ən yaxşı ölkələr Macaristandır. Çünki Macaristanın təqaüd proqramı hər il çoxlu tələbəyə təqaüd verir və orada təqaüd qazanmaq şansınız daha çoxdur. Yaşayış xərcləri də nisbətən yaxşıdır. Azərbaycandan bahadır təbii ki, amma Avropaya baxanda nisbətən yaxşıdır. Ondan əlavə Polşa yaxşıdır. Təqaüd proqramı da var orada. Ondan da əlavə Estoniya və Latviya kimi ölkələr sizə uyğun ola bilər maddi cəhətdən. Onların həmin ölkələrdə təqaüd proqramları var. Təbii ki də Türkiyə. Türkiyə bizim üçün maddi cəhətdən ən yaxşı ölkələrdən biridir. Digər ölkələr də maddi cəhətdən əgər təqaüdsüz oxuyacaqsınızsa, yəni bir qalın qatda bir pulunuz olmalıdır. Macaristanda oxumağı məsləhət görürsən mi? Yəni Macaristana çoxlu tələbələr gəldiyi üçün bəzən keyfiyyəti ilə bağlı tərəddüdlər yarana bilər. Amma məncə kifayət qədər yaxşı təhsilə malik bir ölkədir. Məsləhət görərdim. Həqiqətən də məsləhət görərdim. Heç kimə qulaq asmayın. Yəni bəzən pisləyənlər ola bilər, amma məncə kifayət qədər yaxşı təhsili var. Azərbaycanda bu qədər yaxşı YouTuber görməmişdim. Lütfən davam et, mükəmməlsən. Araya belə özünü tərifləyən şeylərlə soxuşdurum. Çox sağ olun, təşəkkür edirəm. Başqa nə deyirlər? Xaricdə ödənişsiz bakalavr təhsili varmı? Təbii ki də var. Yataqxanada yerləşmə olayları, yəni necə olur ilk gələndə falan sənədlər. Deməli, mən yataqxanada qaldığım üçün bu haqda sizə məlumat verə bilərəm. Biz gəlmədən öncə yataqxana ilə onlayn şəkildə müqavilə bağlamışdıq. Yəni də bura gəlindən sonra da müqavilə bağlayırsan. Bura gəlmədən öncə də deyirsən ki, bəs mən yataqxanada qalacağam və s. Bununla bağlı bir işləri sənə göndərsən, onlar onu hazırlayırlar və sən bura gəldiyin zaman artıq promo yerləşirsən. Yəni bura gəldikdən sonra tapmırsan yataqxananı, heç belə bir şey heç yerdə yoxdur. Xaricə gəlmək, oxumağa gəlmədən öncə qalacağınız yeri müəyyənləşdirməlisiniz. Mən Budapeştdən kənarda yaşayıram, yəni kənar şəhərdə oxuyuram. Bizi Budapeşt aeroportundan alıb
birbaşa bu şəhərə pulsuz şəkildə gətirmişdilər. Bunu universitet qarşılamışdı özü. Və gələn kimi də axşam çatmışdıq və birbaşa yataqxanaya yerləşdik. Yəni heç bir problem olmadı. Bakalavrı ingilis dilində oxuduqdan sonra IELTS imtihanı vermədən tam təqavüldə Macaristanda magistr üzrə. Yəqin demək istəyirsən ki, bakalavrı tam ingilis dilində oxumusansa IELTS olmadan Macaristanda oxuya bilərəmmi? Təbii ki də oxuya bilərsən. Mənim ən yaxın dostlarımdan biri Məryəm, bəlkə videolarımda görmüşsünüz. O şəkildə oxudu. Yəni IELTS yox idi, amma bakalavrı ingilis dilində oxumuşdu və təqavüldü də qazandı. Yəni siz də qazana bilərsiniz. Xaricdə yaşamaq, adaptasiya olmaq çətindirmi? Mənim üçün heç çətin olmadı. Əgər siz indiyə kimi ailənizlə yaşamışsınızsa və ilk dəfə olaraq ailənizdən kənarda yaşayacaqsınızsa biraz çətin ola bilər. Amma mənim üçün heç bir problem yox idi. Çünki mən Bakıda ailəmdən kənar yaşayırdım. Bu prosesdə sizə kömək edəcək ən yaxşı şeylərdən biri də yaxın dostlarınızın olmasıdır. Burada yəni vaxtınızı keçirə biləcəyiniz insanların olmasıdır. Əgər bu insanlar varsa adaptasiya olmaq heç də çətin olmur. Ona görə də narahat olmayın. Macaristanda oxumaq üçün Macar dilini bilmək vacibdir mi, yoxsa İngilizce kifayət edir mi? İngilizce kifayət edir. Macar dilini bilməyiniz lazım deyil. Ümumiyyətlə, istənilən bir ölkədə oxuyacaqsınızsa İngilizce dilini bəs edəcək. Həmin ölkənin dilini öyrənməyə gərək yoxdur. Sonradan özünüz istəsəniz öyrənə bilərsiniz. Dərslər online keçirilir hal-hazırda. Bəli, hal-hazırda bütün universitetlərdə, bütün Avropada, bütün dünyada dərslər online keçirilir. Xaricinin təhsil sistemi çətindir mi? Mənə görə heç çətin deyil. Hətta deyərdim ki, Azərbaycanın təhsil sistemindən daha yaxşıdır. Yəni daha yaxşıdır deyəndə ki, tələbəni əzmir, tələbəni ancaq dərsə sürükləmir. Yəni sənin burada əyləncən də var, işləmək imkanların da var, oxumaq imkanların da var və sizə əsas nəyi oxursunuzsa onu öyrədir. Əlavə mənasız şeylərlə sizi yormurlar. Ona görə mənə görə xaricdəki təhsil sistemi daha rahatdır. Təqaüd nə qədər olur təxmini? Macaristanda təqaüd haradasa 450 manata yaxın bir şey olur. Əgər yataqxanada qalırsınızsa, yataqxana pulunu birbaşa özləri çıxırlar və yarısı yataqxanaya gedir, yarısı sizə qalır. Və belə təxmini 400 manatdan yuxarı, 430 manatdan yuxarıdır. Səncə Macaristan mühəndislik üçün düzgün seçimdirmi? Macaristan mühəndislik üçün yaxşı seçimdir məncə. Texnologiya ixtisasları üçün məncə yaxşı seçimdir Macaristan. Xüsusilə mənim oxuduğum universitet, Seçeni İslam Universiteti daha çox mühəndislik və informasiya texnologiyaları üzrə fokus, daha çox universitet, artıq danışa bilmirəm. Çox danışdım. Boğazımın burası qurudu. Suallar da sonunda bitdi. Videoda da bitdi. Bilirəm video biraz uzun oldu, amma bacardığım qədər sizə məlumat vermək istədim. Son sual nə idi? Həm mühəndislik üçün yaxşı seçimdirmi? Məncə yaxşı seçimdir. Xüsusilə mənim oxuduğum universitet, Seçeni İsmail Universiteti, mühəndislik və IT üçün yaxşı seçimlərdən biri ola bilər. Bu qədər dostlar. Videonu bura kimi tam izləmişsinizsə çox təşəkkür edirəm. Yenə əlavə nəsə sualınız varsa kommentləri qeyd edin, mütləq cavab verəcəm. Artıq mən burada bayılmadan videonu söndürürüm, çünki çox danışdım. Boğazım artıq, səs tellərim artıq şişib danışmaqdan. Öpürəm hamınızı. Növbəti videoda görüşərik. Bu qədər.